şəhərində keçiriləcək. Azad olan ərazilərdə müxtəlif taxıl bitkilərinin əkini ölkəmizin ərzaq təhlükəsizliyinə çox böyük töhfə verəcək. Bu barədə Real Televiziyasına müsahibəsində Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Firudin Tağıyev bildirdi. Qeyd etdi ki, bu il azad olan ərazilərdə 50 min hektar ərazidə əkinlər aparılıb. Əsas istiqamət isə dəmiyə ərazilərində taxıl bitkilərinin əkinləridir. Çox təəssüf ki, mənfur düşmənlərimiz torpaq ehtiyatlarımızı da çirkləndiriblər, kör təbii istifadə ediblər, plansız istifadə olunub. Ancaq bu da bir nazirlik olaraq bizim nəzarətimizdə, diqqətimizdədir. Onun yaxşılaşdırılması istiqamətində təkliflər hazırlayırıq. Uzun müddətli işğal dövründə suvarma infrastrukturu mənfur düşmənimiz tərəfindən məhv edilmişdir. Bu proses su komissiyasının nəzarətindədir. Su komissiyasının təmsil olunan aidiyyatı qurumlar, o cümlədən Kənd Təsərrüfatı Nazirliyinin nümayəndələri dəfələrlə yerlərdə olublar. Onlar vəziyyəti analiz ediblər və hal-hazırda suvarma infrastrukturu qurulmaqdadır. İndiyə də ki, aparılan əkinlərimiz ancaq təmin şəraitdədir. Çox lokal olaraq çay kənarlarında falan suvarılan sahələrin əkinlərindən istifadə olunur. Amma gələcəkdə bunun böyük ölçüdə suvarılan, yəni suvarma imkanları olan sahələrdə suvarılan əkinlərin aparılmasına transformasiya edilməsi nəzərdə tutulur. Azərsu Açıq Səhmdar Cəmiyyətinin Planlaşdırma və Layihələndirmə Departamentinin rəisi Mavini Ceyhun Məmmədov isə bildirdi ki, ermənilər bu torpaqlarda su təchizatına, kanalizasiya sistemlərinə ciddi ziyan vurub. Bir çox şəbəkə və qurğular fəaliyyətini dayandırıb və dağılıb. Bu su mənbələrinin bərpası istiqamətində isə bir çox işlər görülüb. Mövcud su mənbələrinin fəaliyyəti bərpa edilmiş və mənbələrdən şəhərə magistral su kəmərlərinin və şəbəkələrin qəzalı hissələr bərpa olunub və bu yaşayış məntəqələri suyla təmin olunmuşdur. Məhz buna görə də ötən ildə Cənab Prezidentin tapşırıqlarına uyğun olaraq ümumiyyətlə deyə bilərəm ki, Suqovşanda, Talış kəndində, Ağdamlı Xıdırlı kəndində, Füzuli, Cəbrayıl, Zəngilan, Ağdam rayonu və Şuşa şəhərində ümumilikdə 60 kilometr su xəttləri inşa olunmuş, 2 ədəd subartezian quyusu qazılmış və 1 ədəd də subartezian quyusu əsaslı şəkildə təmin olunmuşdur. Eyni zamanda bu ərazilərin fasiləsiz su təminatı məqsədi ilə cəmiyyətimiz tərəfindən müvafiq xidmət sahələri yaradılmış, bu xidmət sahələri müvafiq içilərə təmin olunmuşdur və bu cür rahatlıqla orada 24 saat xidmətimiz həyata keçirilir. Xüsusilə, hazırda Şuşa şəhərinin dayanıqlı su təminatı məqsədi ilə bir çox layihələr icra olunur. Şuşa şəhəri bugün iki mənbədən su ilə təmin olunur. Zarısı su mənbəyi və Keçi su mənbəyinə su ilə təmin olunur. Ötən ildə Cənab Prezidentin yenə tapşırıqlarına uyğun olaraq o mənbələr fəaliyyəti bərpa olunub. Bu su mənbələrindən şəhərə qədər 5 kilometr magistral su kəməri yenidən qurulmuşdur. Şuşa şəhərinin perspektiv inşaatı nəzərə alınmaq, gələcəkdə dayanıqlı su təminatı məqsədi ilə orada ümumi tutumu 7 milyon kub metr olan su anbarının yaradılması məqsədi ilə hazırda texniki iqtisadi əsaslanan sənədləri hazırlanır. Amma bilirsiniz, yay aylarında su çatışmazlığı olur və Şuşa şəhərində bugün davam edən abadlıq və quruculuq işlərinin nəzərə alındığında yay aylarında yarana biləcək su tələbatını qarşılamaq məqsədi ilə hazırda təxirə salınmaz işlər həyata keçirilir, orada müvəqqəti su mənbəsinin yaradılması və nasos stansiyasının inşası işlərinin artıq başlanacaqdır. Azad olan ərazilərdə icra olan bir çox layihələr bu torpaqların iqtisadiyyatımıza daha böyük töhfələr verməsinə hesablanıb. Mənfur düşmənin vurduğu ziyanın aradan qaldırılması və burada yaşayışın daha tez bir zamanda bərpası istiqamətində ardıcıl işlər görülür.